Axşamınız xeyir olsun, hörmətli taksi sürücüləri. Hər birini salamlayıram. Bugünkü mövzu taksidə qəpik səsinin belə deyək, mövzusu olur. Sonra biz belə bir qərara gəldik ki, belə bir 30-40 saniyəlik belə video çəkək ki, müştəri taksi sürücüsünə deyək ki, xırda qəpiklə ödəniş eləyəndə taksi sürücüsü hansı belə deyək, stresi keçirdi. Sözün əsl mənasında mənə dəfələrlə taksi sürücüləri də bildirib ki, yəni müştəri sürücüyə taksidə qəpik vermək istəyəndə, yəni bu hissləri taksi sürücüləri yəni həqiqətən keçirir. Mən də bacardığım qədər biraz rola girdim ki, onu düzgün ifadə edeyim, sizə çatdırım. Düşünürəm ki, siz də sonunda baxıb qiymətləndirəcəksiniz ki, həqiqətən bu belədir, yoxsa yox. İkinci bir nüans, bəzi müştərilərin qəpik pul verməklə sürücünü, necə deyim, təbii ki, hər kəsə aid eləmirəm bu sözü, yəni, amma bəzi müştərilər var ki, həqiqətən taksi sürücüsünə qəpik vererek onu alçaltmaq kimi belə çıxmasın, belə çıxır. Təbii ki, bunu heç kim qəbul eləməz ki, bu belədir, amma belə insanlar da az deyil ki, taksi sürücüsünü qəpik vererek alçalmaq istəyir və yaxud bildirmək istəyir ki, nə bilim, mən sənə qəpik verəcəm. Yəni, nə əldə eləyəcəksən bundan, hə? Yəni, gediş yazıb, deyək ki, 1 manat 40 qəpik, hə, 1.40-ı ver get də. Onsuz da taksi sürücüsü bugünkü gün, yəni, nə qiymət yazıbsa, müştəriyə öz iradını bildirə bilmir. Çünki məcburdur ailəsini dolandırmasını, həmin qiyməti işləsin. Əlqərəz, yəni inşallah videoya da baxın, düşünürəm ki, sizə də maraqlı gələcək və öz fikirlisəniz daha yaxşı olar. Və bu da bizə bir stimul olar, Ruslanla bizə, çünki biz daimi olaraq belənsi prosesləri çəkmək istəyirik və sizlərə, taksi sürücülərinə və yaxud ola bilər ki, təkcə problem taksi sürücüsündə də olmasın, müştəri tərəfdən də ola bilər. Yəni, hamısını işıqlandıraq belə bir aktual bir şeylər sizin nəzərinizə çatdıraq. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə olsanız, sevinərəm. Videoya da like qoysanız, çox gözəl. Xoş izləmələr, sağ olun. Ne oluyor müşteri geldiğinde? Sağ ol olsun. Tamam. Siz ediyiz. Tamam. Elimler değil mi? Evet. Yine de kapının sesi. Ben bütün hesabımı işleyirdim. Takla maşını. Öyle bunu burada da öyle. Boğ geçsin öyle. Lanet şeytana. Ama mecburum ki mesela işte neyim alem var. Saklıya zahmet olmasa. Buyurun. 1 manat 60 köpük. 1 manat 60 köpük. Sağ olasın.